Salam, 1905 A Studiya tərəfindən hazırlanan Ayaqüstü Söhbətin növbəti buraxılışı efirdədir. Və studiyamızın qonağı Şamaxının millət vəkili Elxan Süleymanovun bölgədəki səlahiyyətli nümayəndəsi Dəyanət Musayevdir. Dəyanət mənim, xoş gəlmişsiniz. Çox sağ olun. Dəyanət mənim, Şamaxı soyqırımı inşa müsabiqəsindən danışmaq istəyirik. Bunu 1905 AZ portalı Şamaxının millət vəkilinin bölgədəki nümayəndəliyi qərargahı ilə birlikdə Şamaxı rayonunun məktəbləri arasında keçirir. Bu haqda mümkünsə. Çox sağ olun Fadım müəllim, ilk olaraq mənə dəvət etdiyinizə görə. İkinci, ən əsas məsələ bildirmək istərdim ki, 1905.az portalını bizimlə yaxınlaşdıran əsas məsələ portalın məhz 2014-cü ilin 28 martında Şamaxda ilk təqdimatı olması idi. Və bundan sonra davamlı olaraq biz əməkdaşlığa başladıq. İlk olaraq Şamaxı soyqırımı inşa müsabiqəsi ilə bağlı bildirmək istərdim ki, müsabiqə iki mərhələdə keçirilib artıq və ilk mərhələsi 1-30 noyabr 2014-cü il tarixində məktəb səviyyəsində keçirilib. Müsabiqəyə Şamaxı rayonunda fəaliyyət göstərən bütün ümumi təhsil məktəbləri həm ümumi, həm tam orta məktəblərdə başlanıb. Və ikinci mərhələsi artıq 11-18 yanvar 2015-ci ildə rayon səviyyəsində olan mərhələ olub ki, onun nəticəsində onlarla inşalar bizə təqdim edilib. Və onu da qeyd etmək lazımdır ki, Şamaxının Millət Vəkili Elxan Süleymanovun təşəbbüsü ilə keçirilən layihələr əsasında bu heç də birinci deyil. Biz artıq 4 ildir ki, Sabir Bədii Qiraət müsabiqəsini keçirdirik və ardıcıl olaraq 4 ildə qaliblərimiz var. İnşallah 5-ci il müsabiqəsi ilə bağlı hazırlıqlar gedir. Sabir qiraət müsabiqəsinin qalibləri bildiyim qədər qalib olduqdan sonra təqaüdlə mükafatlandırılırlar və davamlı olaraq onu alırlar. Bəli, artıq 4 ildə bizim hər il qaliblərimiz var. 4 ilin qalibləri bugünkü günə qədər hər ay Elxan Süleymanovun təsis etdiyi Sabir təqaüdlərini alırlar. Deməli, Şamaxı soyqırımı inşa müsabiqəsi regionda görülmüş işlərin özülü üzərində baş tutubdu. Bu çox gözəldir. Bəs bu inşa müsabiqəsini biz necə fərqləndirəcəyik digər inşa müsabiqələrinə? Bunun özəlliyi nədədir? Xüsusilə özəlliyi ondan ibarətdir ki, yekunda seçimdən sonra 1905 AZ studiyası mini filmlər çəkəcək və mini filmlərin senari müəllifləri artıq məktəb şagirdləri olacaq və mini filmlər hazır olduqdan sonra sözsüz ki, bunun təqdimatı olacaq, bir neçə yerdə nəzərdə tutmuşuq. İndi hələ ki, yəni şagird inşa müsabiqəsinə qatılır, inşa yazır, amma bu inşa o uğur qazanacağı təqdirdə həm də mini filmin senarisidir. Çox gözəl. Bəs bu proses necə oldu? Yəni, Şamaxı soyqırımı, hansı ki 1918-ci ildə, az qala 100 il bundan əvvəl baş tutubdu və orta məktəbin şagirdləri arasında o mövzuya yanaşma necə oldu? O mövzuya bir doğmalıq hiss olunurdu mu? Bununla bağlı qeyd etmək lazımdır ki, Şamaxının millət vəkili Elxan Süleymanov həm də Avciyanın prezidentidir, Azərbaycanda vətəndaş cəmiyyətinin inkişafına yardım asosiasiyasının prezidentidir və asosiasiya rəhbəri olaraq Xocalı soyqırımı layihəsi işlənib hazırlanmışdı, kitabı təqdimatı olmuşdu bir neçə dildə. Bundan başqa milyon imza bir tələb aksiyası keçirildi ki, imzalar Azərbaycan əhalisinin milyonun artıq imzası ilə Haqa məhkəməsinə müraciət olundu. Bundan başqa Azərbaycan ərazisinin Azərbaycan torpaqlarına dəymiş maddi ziyanla bağlı kitablar çap olundu və bu İngilis dilində Amerikada, Rus dilində Peterburqda, Ərəb dilində, Ərəb ölkələrinin birində, eləcə də Azərbaycanda çap olub, bütün dünyaya yayımlandı. 2011-ci ildə Şamaxda Şamaxı soyqırımı adlı beynəlxalq konferans keçirildi və eyni adlı kitabın təqdimatı oldu Azərbaycan İngilis dilində. Yəni biz bununla bağlı davamlı olaraq Şamaxı qırmızı terrorun hədəfində 30-40-cı illərin hadisələri, bu da İngilis, Azərbaycan ilə təqdim olundu oxuculara
Yəni bu işə Elxan müəllim millət vəkili seçiləndən Şamaxı soyqırım məsələsi gündəmdə qalıb və artıq o layihələrin davamı olaraq bu dəfə ümumi təhsil orta məktəblərinin şagirdlərini bu işə cəlb elədi ki, ən azından mini filmlər sözsüz ki belə deyə professional olmayan orta məktəb şagirdlərinin gözü ilə onların qələmi ilə ssenarisi daha maraqlı olur. Bütün bunlar çox yaxşıdır. Siz pedagogika üzrə fəlsəfə doktorusunuz və ali məktəb müəllimisiniz. Şamaxı soyqırımı və onunla yan yanaşı bizim bu 1905-ci ildən üzvbəri ermənilik tərəfindən məruz qaldığımız saya gəlməz zərbələr. Bunların içində deportasiyalar da var, bizim soydaşlarımızın əzəli torpaqlarından deportasiyası. İrili xırdalı sayısı hesabsız soyqırım aktları var. Bizim ərazilərimizin düşmən basqınına məruz qalması, erməni təcavüzü də var və s. Biz nə etməliyik ki, gənc nəsil bunu yaddan çıxarmasın? Çünki bu hadisələr nəinki 1918-ci ildə yaşanmış Şamaxı soyqırımı, hətta ötən əsrin 90-cı illərinin əvvəllərində baş vermiş Qarabağ müharibəsi də bu inşaların müəlliflərinin yadında deyil. Onlar o hadisələrdən xeyli sonra dünyaya gəliblər. Biz nə etməliyik ki, bu maraq davamlı olaraq qalsın? Bildiyimiz kimi 2015-ci il Azərbaycan soyqırımının tarixinin 110 illiyinə təsadüf edir və bu baxımdan ermənilərin uydurma soyqırımında 100 illiyi qeyd olunacaq. Bizim gördüyümüz işlər ümumiyyətlə bir məsəl var, tarixin unudan xalqın tarixi təkrar olunur. Şamaxı Azərbaycana ermənilər tərəfindən soyqırımı sözsüz ki 1905-ci ildən başlayıbsa 18-20-ci ildə olub. 48-52-ci illərdə olub, 80-ci illərdə və bugünkü günə qədər davam edir demək olar ki. Əsas məqsəd nəinki Şamaxı soyqırımını, ümumiyyətlə soyqırımı istər orta ümumi təhsil məktəblərində, istər ali məktəblərdə şagird və tələbələrin yaddaşını həkk etdirməkdir. Ümumiyyətlə, erməni xisləti, bizim bu tarixi faktlarla bağlı saysız hesabsız faktlarımız var. Tarix hadisələrindən sayısı hesabsız faktlarımız var. Ermənilərin heç bir faktı olmadan bütün dünyaya öz uydurma soyqırımlarını çatdırdığı bir zamanda, yəni belə bir işlərin görülməsi sözsüz ki, lazımdır, vacibdir. Biz öz şagirdlərimizə, tələbələrimizə məruz qaldığımız soyqırım aktları və s. barədə çox məlumat verdikcə bizim qəhrəmanlığımızı da unutmuruq mu? Axı bizim elə bu cür təsəvvür formalaşa bilər gənc nəsrdə ki, ermənilik əli silahlı hücum edib və ürəyindən keçən zaman azərbaycanlıları qətlə yetirib. Amma bizim tariximizin şərəfli səhifələri var, bizim tariximizdə difai səhifəsi var, bizim tariximizdə qəhrəman oğullarımızın mübarizəsi var və elə bir neçə ay bundan əvvəl düşmən helikopterinin vurulması var. Bax, burada pariteti necə saxlamaq lazımdır? Sözsüz ki, hər bir Azərbaycanlı soyqırım tarixini bilməlidir. Lakin unutmaq lazım deyil ki, Azərbaycanın müasir dövrdə Ramil Səfərov kimi, Mübariz İbrahimov kimi, Fərid Əhmədov kimi olanları var. Və sözsüz ki, bunu bütün məktəblilər, bütün ali təhsil tələbələri bunu hamı tanıyır və soyqırım hadisələri haqqında danışanda Azərbaycanın belə bir oğlanları olması haqqında da mütləq danışmaq lazım, mütləq məlumat vermək lazımdır ki, bir tək Azərbaycanlı, bir tək Türkün evladı bütün erməni polkuna cavab verə biləcək iqtidarındadır. Və bu baxımdan, bu səbkidə mən bilən vətənpərvərlik hissələrinin gücləndirilməsi, aşılanması çox tərbiyə və əhəmiyyətə malikdir. Çox gözəl, minnətdaram Dəvət müəllim, dəvətimizi qəbul etdiniz, gəldiniz. Siz çox minnətdarım. İşiniz uğurlu davam olsun. Çox sağ olun. Dəyərli tamaşaçılar, salamat qalın və əlbəttə ki, bizi gözləyin.